Xoş gördük dəyərli izləyicilər, Reaksiya TV-nin efirində siyasi reaksiyadır. Bugünkü qonağımız isə müsabat başqanı Arif Hacılıdır. Xoş gördük Arif bəy. Xoş gördük, sağ olun. Arif bəy, sizinlə çox maraqlı bir tarixdə görüşürük. Azərbaycan Xalq Cəbhəsinin 30 illiyi ərəfəsində və bilirik ki, izləyicilərimiz də bilir ki, siz Azərbaycan Xalq Cəbhəsində həm də qurucularındansınız. Ona görə ilk sualım elə bundan ibarətdir ki, Azərbaycan Xalq Cəbhəsinin Azərbaycan tarixində rolu və əhəmiyyəti və bugünkü yeri, yəni bugün necə dəyərləndirilir? Azərbaycan Xalq Cəbhəsi Azərbaycan tarixində olan mühüm hadisələrdən biridir. Yəni, Azərbaycan Xalq Cəbhəsi Azərbaycan xalqının təşkilatlanma qabiliyyətinin nə qədər yüksək olduğunu göstərdi. Ölkədə 70 il hökm sürən avtoritar rejim, ölkənin faktiki olaraq istila altında olduğu bir şəraitdə yaranan bu təşkilat çox qısa müddətdə həm Azərbaycanda, həm bütün dünyada tanınan və rezonans doğuran bir təşkilata çevrildi. O dövrü xatırlayanlar bilir, elə bir ev, elə bir ailə yox idi ki, oradan kimsə Xalq Cəbhəsinin üzvü olmasın. Rayonlarda Xalq Cəbhəsi üzvlərinin sayı 10 min nəfərə çatırdı. Yəni, bu təşkilat faktiki olaraq çox qısa bir müddətdə yarandıqdan bir neçə ay sonra bütün Azərbaycan ərazisində demək olar ki, siyasi vəziyyəti nəzarət altına götürməyə nail olmuşdu. Azərbaycan Xalq Cəbhəsinin digər ölkələrdə, yəni post-sovet respublikalarında, həmin dövrdə sovet respublikalarında olan təşkilatlardan bəzi fərqləri də vardı. Əvvəla, Azərbaycan Xalq Cəbhəsi, deyək ki, Baltikyanlı respublikalarda, Gürcüstanda, Ukraynada olan Xalq Cəbhəsilərindən daha çox sayılı bir təşkilat idi. Xalq Cəbhəsinin keçirdiyi kütləvi aksiyalarda iştirakçıların sayı daha çox idi. Azərbaycan Xalq Cəbhəsinin çox ciddi hədəfləri vardı. Azərbaycan Xalq Cəbhəsinin bir hədəfi Azərbaycanın müstəqilliyi, azadlığı idisə, başqa hədəfi Azərbaycanın ərazi bütövlüyü idi. Yəni, Xalq Cəbhəsi strukturlarında ən çox müzakirə olunan məsələlərdən biri Qarabağın müdafiəsi idi. Xalq Cəbhəsi ictimai bir təşkilat olsa da, faktiki dövlət resursları onun əlində olmasa da, Qarabağın işğaldan azad olunması istiqamətində çox böyük işlər görürdü. Yəni, 33 böyük batalyon yaranmışdı və bu batalyonlar Qarabağda ərazilərimizin qorunması işi ilə məşğul idilər. Demək olar ki, Azərbaycanın elə bir rayonu yox idi ki, orada Xalq Cəbhəsinin könüllüləri Qarabağın müxtəlif kəndlərində müdafiə işlərini təşkil etməsinlər. Yəni, biz yerli əhaliyə dəstək verirdik, yerli əhalinin öz yerlərində qalmasına kömək edirdik, həmin kəndləri, əraziləri ərzaqla təmin edirdik, müəyyən ov tüfəngləri və s. kimi belə bir imkan daxilində silahlarla təmin edirdik. Adamlarımız Xalq Cəbhəsinin yaratdığı könüllülər qrupları demək olar ki, Dağlıq Qarabağın bütün ərazilərində, bütün rayonlarında kəndlərimizin müdafiəsi işi ilə məşğul idilər. Bununla yanaşı, Xalq Cəbhəsi SSRİ məkanında gedən siyasi proseslərə çox ciddi reaksiya verirdi və Xalq Cəbhəsinin mövcud olduğu dövr demək olar ki, Azərbaycanda olan siyasi proseslərin istiqamətini əsasən Xalq Cəbhəsi, Azərbaycan Xalq Cəbhəsi müəyyənləşdirirdi. Təəssüf ki, Azərbaycanda Baltikyanlı respublikalara nisbətən, hətta Ukraynaya, Gürcüstana nisbətən Xalq Cəbhəsi yalnız xalqın dəstəyi ilə fəaliyyət göstərirdi. Yəni, Azərbaycanın o dövrdəki hakimiyyəti nəinki Xalq Cəbhəsinə dəstək vermirdi, nəinki hakimiyyətdən ayrı-ayrı qruplar, ayrı-ayrı adamlar öz, deyək ki, Komünist Partiyasından ayrılıb Xalq Cəbhəsinə, Xalq Hərəkətinə qoşulmurdu. Əksinə, Xalq Cəbhəsinə, Xalq Hərəkatına hər cür maneçiliklər törətməyə çalışırdı. Həmin dövrdə Azərbaycan hakimiyyəti, deyək ki, Qarabağ probleminin həlli istiqamətində Xalq Cəbhəsinin fəaliyyətinə dəstək vermək əvəzinə, Xalq Cəbhəsinin fəaliyyətinə maneçilik törətməklə Kremlin xoşuna gəlməyə çalışırdı və əsas ideologiyaları bundan ibarət idi ki, biz Moskvaya nə qədər mütii olsaq, nə qədər köləliyimizi sübut etsək, Moskva Sovet ordusu vasitəsilə Azərbaycan ərazilərini qoruyacaq. Biz o dövrdə parlamentin üzvü idik və parlamentdə bir çox hallarda hətta canlı yayım verilirdi və öz fikirlərimizi çatdırırdıq. Biz qeyd edirdik ki, Sovet ordusu Azərbaycan ərazilərinin işğal olunmasına
Ermənistana kömək etməkdədir. Yəni belə bir vəziyyətdə biz ov tüfənglərini də yerli əhalidən yığan bir hakimiyyəti dövründə fəaliyyət göstərmək məcburiyyətində qalmışdıq və bunun nə qədər ziyanlı olduğunu, nə qədər səhv olduğunu, Moskva qarşısında kölə davranışa görə Qarabağın işğaldan azad olunmasını, işğaldan qorunmasını asanlaşdırmaq yox, çətinləşdirmək istiqamətində gedən bir siyasət olduğunu Azərbaycan hakimiyyətində başa salmağa çalışırdıq. Bu fikirlərimizi səsləndirirdik, bu barədə qərarlar qəbul edirdik. Təəssüf ki, bu qərarlar qəbul hakimiyyət tərəfindən bizim bu qərarlarımıza biganə yanaşılırdı. Yəni, Azərbaycan xalq cəbhəsi bir daha qeyd edirəm ki, Azərbaycan xalqının təşkilatlanmaq qabiliyyətinin nə qədər yüksək olduğunu göstərdi. Azərbaycan xalq cəbhəsi Məhəmməd Əmin Rəsulzadə və onun tərəfdarları tərəfindən əsası qoyulan müsavatçılıq, azərbaycançılıq ideyasını ortalığa gətirdi, istiqlalçılıq ideyasını Azərbaycanın ümummilli bir ideyası səviyyəsinə qaldırdı və öz fəaliyyəti ilə nail olduğu ən böyük uğur məhz 1991-ci ilin oktyabr ayının 18-də Azərbaycanın müstəqilliyi haqqında konstitusiya aktının qəbul olunması oldu. Yəni, əgər əsrin əvvəlində Məhəmməd Əmin Rəsulzadənin başçılığı, Müsavat Partiyasının təşkilatçılığı və Azərbaycan xalqının iradəsi ilə Azərbaycan Xalq Cümhuriyyəti qurulmuşdursa, əsrin sonunda 1991-ci ildə Elçi bəyin rəhbərliyi, Xalq cəbhəsinin təşkilatçılığı və Azərbaycan xalqının iradəsi ilə bu müstəqillik, yəni Azərbaycan Respublikası bərpa olundu. Yəni Azərbaycan Xalq cəbhəsinin Azərbaycan xalqı qarşısında ən böyük xidməti budur. Ancaq bu xidmətlərdə qalmır, yəni Azərbaycan Xalq cəbhəsi demokratik bir dövlətin qurulması, cümhuriyyət dəyərlərinə əsaslanan bir dövlətin qurulması istiqamətində çalışırdı, fəaliyyət göstərirdi. Biz Azərbaycanda hüquqi dövlət, demokratik cəmiyyət qurmaq istəyirdik. Bu məqsədlə bir çox demokratik institutlar yaratmışdıq və bu institutların bir çoxunu hələ də Azərbaycan hakimiyyəti tam dağıdıb sıradan çıxara bilməyib və bu institutlar bugün də fəaliyyət göstərir. Ümumiyyətlə, istiqlal ideyası ilə birlikdə hürriyyət ideyasının, demokratiya ideyasının da Azərbaycan cəmiyyətində hakim bir ideyaya çevrilməsində Azərbaycan xalq cəbhəsinin çox böyük rolu olub və bugün də Azərbaycanda fəaliyyət göstərən bir çox demokratik təşkilatlar xalq cəbhəsinin belə klassik terminlə desək, şinelindən çıxıb və xalq cəbhəsi Azərbaycanda olan siyasi partiyaların, ictimai təşkilatların, mətbuatın bütövlükdə ictimai-siyasi həyatda fəaliyyət göstərən bir çox qüvvələrin və şəxslərin donoru olub və ilk məktəbi Azərbaycanda bu sahələrdə məşğul olan, ictimai-siyasi fəaliyyətlə məşğul olan bir çox adamlar məhz Azərbaycan xalq cəbhəsində keçib. Arif bəy, istəyirəm bugünə gələk, bugün baş verən proseslərdən. Məndə olan məlumata görə bugün sizin Gənclər Təşkilatı piket keçiriblər. Bu haqda məlumat verərdiniz. Nə ilə bağlı idi və niyə icazəsiz piket keçirdiniz? Sizə bildiyim qədərinə icazə verilməmişdi, yəni məqsədə uyğun hesab edilməmişdi piketin keçirilməsi. Bilirsiniz ki, İranla Ermənistan birlikdə silah istehsal edirlər və bu yaxınlarda bu silahların Moskva yaxınlığında nümayişi keçirildi. Bu silahlar pilotsuz uçaqlara qarşıdır, hərbi hava qüvvələrdə qarşıdır, quru qoşunlarda qarşıdır və s. Yəni, açıq aydın görünür ki, bu silahlar məhz Dağlıq Qarabağda Azərbaycana qarşı, yəni Azərbaycanın işğal olunmuş ərazilərində Azərbaycana qarşı istifadə etmək üçün istehsal olunan silahlardır və bu silahların Rusiyada nümayiş etdirilməsi də təsadüfi bir hadisə deyil. Yəni, bu da ciddi bir hadisədir. Biz bu barədə həyəcan təbili çaldıq, biz bu barədə yazdıq, Müsavat Partiyasının bu barədə mövqeyi açıqlandı. Mən özüm bu barədə ayrıca bir yazı yazdım, ancaq çox təəssüf ki, bu məsələ Azərbaycanda geniş işıqlandırılmadı. Yəni, Azərbaycanda olan bir çox ictimai-siyasi qüvvələr bu məsələyə diqqət yetirmədilər. Halbuki bu çox önəmli bir məsələdir, çox vacib bir və Azərbaycan üçün, Azərbaycanın gələcəyi üçün təhlükəli olan bir məsələdir. Heç təsadüfi deyil ki, bu silahların birgə istehsal olunması ilə bağlı İranla Ermənistan arasında Ermənistanın indiki müdafiə naziri Toronyanla İranın müdafiə qüvvələrinə rəhbərlik edən şəxs arasında görüşdən sonra razılaşdırma əsasında bu vəziyyətə gəlib çıxıb, yəni bu proses başlayıb. Bu da məhz aprel hadisələrindən sonra, yəni
aprel döyüşləri zamanı Azərbaycan ordusunun hərəkətlərinə bir cavab olaraq və bunun belə halların bundan sonra baş verməsinin qarşısının alınması məqsədi ilə İran və Ermənistan birgə fəaliyyətə keçib belə bir addım atıblar. Yəni bu çox ciddi bir məsələdir və Azərbaycan ictimaiyyəti bu məsələyə diqqət yetirməlidir. Təəssüf ki, Azərbaycanda olan bir çox siyasi qüvvələr, ictimai təşkilatlar, ictimai qurumlar, jurnalistlər, ekspertlər, Azərbaycanın adicə vətənpərvər gəncləri bu məsələyə xüsusi diqqət yetirmədilər. Azərbaycan hökuməti isə tamamilə susqunluq göstərdi. Ümumiyyətlə bu məsələni haqqında heç bir fikir səsləndirmədi. Bu məsələni görməzdən gəldi. Lakin bu görməzdən gələcək bir məsələ deyil. Bu Azərbaycanın üçün təhlükəli olan bir məsələdir və Qarabağın işğaldan azad olunması yolunda yaradılan və bundan sonra da yaradılacaq maneələrdən biri də budur. Yəni bu məsələ hökmən İran hakimiyyətinin diqqətinə çatdırılmalıdır. İran Xarici İşlər Nazirliyinin, Müdafiə Nazirliyinin diqqətinə çatdırılmalıdır. Toronyan o adamdır ki, Azərbaycan əskəri güllələnərkən, o snayper tərəfindən qətlə yetirilərkən bildirmişdi ki, Azərbaycan əskərinin qətlə yetirilməsinə, ona atəş açılmasına o özü şəxsən göstəriş verilib. Yəni belə bir adamla İranın müdafiə qüvvələrinə rəhbərlik edən şəxslər müqavilə bağlayır və birgə silah istehsal edirlər və bu silahların Moskvada nümayiş etdirilməsi də heç də təsadüfi deyil. Yəni faktiki olaraq Azərbaycana meydan oxunur. Hal-hazırda bilirsiniz, İran bir çox dünya gücləri ilə, o cümlədən hərbi gücləri ilə qarşı durma şəraitindədir. Təəssüf ki, bu məsələyə onların da bir reaksiyası yoxdur. Yəni, bu məsələlərlə bağlı, əgər Azərbaycan hakimiyyətinin reaksiyası yoxdursa, bu mərkəzlərin də reaksiya verməməsini təbii qarşılamalı oluruq. Ona görə bizim bu piketi təşkil etməkdə əsas məqsədimiz bu məsələyə Azərbaycan ictimaiyyətinin diqqətini bir daha çatdırmaq idi. Beynəlxalq birliyin diqqətini bir daha çatdırmaq idi. Yəni Azərbaycanda diplomatik korpusu nümayəndələri var. Heç şübhəsiz ki, bugün keçirilən piket mənim fikrimcə öz məqsədinə nail oldu və əminəm ki, Azərbaycanda diplomatik korpusun nümayəndələri ən azı öz Xarici İşlər Nazirliyinə baş verən bu hadisə, bu piketin məzmunu barədə məlumat verəcəklər. Eyni zamanda sosial şəbəkə üzərindən bu piket haqqında çox geniş məlumat yayıldı. Azərbaycan ictimaiyyəti bundan xəbər tutdu. Azərbaycan hakimiyyətinə biz mesaj verdik ki, belə məsələlərə diqqət yetirmək və bu məsələlərə münasibət bildirmək lazımdır. Eyni zamanda İran hakimiyyətinə və ilk növbədə İran hakimiyyətinə, İranın burada olan diplomatik korpusuna, o cümlədən İranın Müdafiə Nazirliyinə, Paşinyanla görüşən İranın rəhbərliyinə, Ermənistanla işbirliyində olan İranın hakimiyyət strukturlarına biz mesajımızı çatdırdıq, mövqeyimizi bildirdik. Yəni bu mövqe bildirilməlidir və əgər Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti öz hüquqlarını müdafiə etməyəcəksə, Azərbaycan üçün təhlükə yaradan proseslərə göz yumacaqsa, təbii ki, bunun gələcəkdə ağır fəsadları olacaq. 70 il ərzində Azərbaycan əraziləri tədricən Ermənistana keçib. Bilirsiniz, Məhəmməd Əmin Rəsulzadənin hakimiyyəti dövründə 1918-20-ci illərdə Azərbaycan ərazisi 114 min kvadrat kilometr idi. 90-cı ildə isə Azərbaycanın əraziləri yenidən işğal olunmağa başladığı dövrdə isə Azərbaycanın əraziləri 86.6 min kvadrat kilometr idi. Yəni 14 min kvadrat kilometr oradan 14 təxminən Ermənistan qədər bir ərazini Azərbaycanın bir hissəsi Rusiyaya, bir hissəsi Gürcüstana, bir hissəsi Ermənistana, yəni Azərbaycanın əraziləri heç bir müharibə olmadan, döyüş əməliyyatı olmadan stol üzərində qəbul olunan qərarlarla keçmişdi. Məsələn, bilirsiniz ki, Mehri ərazisi hətta Sovet hökuməti qurulduqdan sonra uzun müddət Azərbaycan ərazisi olub. Yalnız 1969-cu ildə Heydər Əliyev Azərbaycan Kommunist Partiyasının birinci katibi seçildikdən sonra rəsmən və faktiki olaraq Mehri ərazisi Ermənistana, Ermənistan ərazisinə daxil edilib. Qazax yaxınlığından, Gədəbəy yaxınlığından bir çox ərazilər Ermənistana keçib. Yəni Azərbaycan xalqı bütün bu məsələlərə göz yumub. Bu məsələlərə reaksiya verməyib və bunun nəticəsidir ki, bugün Qarabağ işğal altındadır. Yəni Dağlıq Qarabağa muxtariyyət hüququ verilməsi, Dağlıq Qarabağda Azərbaycan türklərinin sıxışdırılması, bütün bu hakimiyyətdə baxmayaraq ki, Dağlıq Qarabağ Azərbaycan ərazisi idi. Həmin dövrdə mən Dağlıq Qarabağda olmuşam, yəni Azərbaycanın hər yerində bütün yazılar rus dilində idi. Dağlıq Qarabağda bütün yazılar nəinki rus dilində, nəinki Azərbaycan dilində, hamısı erməni dilində idi. Həmin vaxtlar. Həmin vaxtlar, Sovet dövründə. Yəni bu məsələlərə göz yumulub, bu məsələlər ikinci dərəcəli məsələlər kimi baxılıb.
o dövrdə burada olan erməni separatçılarının silahlanmasına göz yumulub, anti-Azərbaycan təbliğatına göz yumulub. Niyə Arif, onların... niyə göz yumulub? Nihilizmlə, yəni dövləti, vətəni düşünməməyə görə, vətənpərvər olmadıqlarına görə, indi niyə göz yumurlar? Eyni proses baş verir. Yəni İranla Ermənistanın birlikdə silah istehsal eləməsi çox ciddi bir məsələdir. Çox faciəli bir məsələdir. İndi elə bir vəziyyət yaranıb ki, bu məsələlər barədə biz hər hansı bir yazı yazanda, hər hansı bir tədbir görəndə Azərbaycanda olan İranın agentura şəbəkəsi bizim üzərimizə hücum edir. Bilirsiniz, çox adam nəyə görə susur, nəyə görə bu məsələyə münasibət bildirmir? Məsələn, mən bu barədə bir yazı yazan kimi, bütün İran meyilli, İran agentura setinin burada olan şəbəkəsi mənim üzərimə hücuma keçir. Mənə müxtəlif böhtanlar yağdırır. Mənim haqqımda, mənim partiyam haqqımda, Müsavat Partiyası haqqında təhqiramiz fikirlər yazır. Bir başqaları fikirləşir ki, nəyimizə lazım? Biz bu məsələlərə toxunmayaq, elə bu şəbəkədə bizim üzərimizə hücuma keçməsin. Yəni, bu düşüncələr də olub. O dövrdə bu məsələləri qaldıranlar, o dövrdə məsələn deyək ki, ermənilərin apardığı bu separatçı fəaliyyətə etiraz edənlər, karyerasını itiriblər, bəziləri həbsxanaya gedib, ona görə bir çoxları elə çalışıblar ki, bunlarla qohum olsunlar, bunların dediklərini, istəklərini yerinə yetirsinlər ki, siyasi karyeraları yüksək olsun, Komünist Partiyasının hierarxiyasında müxtəlif mövqələr yerlər tutsunlar. Oxşar situasiya təəssüf ki, hal-hazırda Azərbaycanda indi də mövcuddur. Biz bu məsələləri qaldırırıq. Azərbaycan hakimiyyətinin bu piketin keçirilməsinə icazə verilməməsinə heç bir əsas yoxdur. Əvvəla qanunda var ki, bizim orada piket keçirmək hüququmuz var. Qanunda var ki, biz xəbərdarlıq edərək o piketi keçirməliyik. Qanunda və Azərbaycan Konstitusiyasının 49-cu maddəsində göstərilir ki, Azərbaycan vətəndaşlarının sərbəst toplaşma hüququ var. Bu aksiya Azərbaycanın milli mənafelərinə uyğun olan, Qarabağa aid olan bir aksiyadır. Biz eyni zamanda Cənubi Azərbaycanda olan siyasi fəalların azadlığa buraxılmasını tələb edirik. Yəni, Abbas Lisani nəyə görə həbs olunub? Orada stadionda şuarlar səsləndirilən adamlar nəyə görə həbs olunub? Onlar Azərbaycan bayrağını öpdükləri, göz üzərinə qoyduqları üçün həbs olunublar. Onlar Azərbaycan, Qarabağ Azərbaycan ərazisidir, Azərbaycanın ayrılmaz hissəsidir dedikləri üçün həbs olunublar. Onlar Paşinyanla Ruhaninin görüşünə etiraz etdikləri üçün, Paşinyanın İranda, İran ərazisində Qarabağ Ermənistandır şuarı altında çıxış elədiklərinə etiraz etdikləri üçün tutulublar. Biz bunları müdafiə etməməliyik mi? Bunu tək Müsavat Partiyası müdafiə etməməlidir, bunu bütün Azərbaycan xalqı müdafiə eləməlidir. Bunu Azərbaycan hökuməti də müdafiə eləməlidir, bu məsələni qaldırmalıdır. Yəni bütün bu məsələlərə susa-susa, görməzdən gələ-gələ vəziyyət o yerə çatıb ki, Azərbaycanın o qədər əraziləri işğal olunub. Cənubi Azərbaycan bütövlükdə İran ərazisidir. Bugün 30 milyon soydaşımız başqa bir hakimiyyətin nəzarəti altında fəaliyyət göstərmək, yaşamaq zorundadır, öz dilində təhsil almaq, öz dilini inkişaf etdirmək imkanlarına belə malik deyil. Azərbaycan xəritədə fikir verin, hər tərəfdən biz öz xalqımızla əhatə olunmuşuq. Dərbət də bizim xalqımızdır, Borçalı da bizim xalqımızdır, indi əvvəllər işğal olunmamış Qarabağa qonşu olan ərazi Zəngəzur da bizim xalqımızdır, Cənubi Azərbaycan bizim xalqımızdır. Yəni biz elə bir dövlətik ki, bəzi düşmənlərimiz Azərbaycanı imperiya adlandırır. Halbuki Azərbaycanın bütün, Azərbaycanın bugünkü xəritəsini əhatə edən bütün ərazilərdə Azərbaycan xalqı yaşayır, yəni bizim xalqımız yaşayır. Yəni belə bir vəziyyətə biz gəlib çıxmışıq. İndi bizim bu ərazimizi də əlimizdən almaq istəyirlər. Bu ərazimizdən də bizi məhrum etmək istəyirlər və bu istiqamətdə fəaliyyət gedir. Və biz mübarizə aparmasaq, bu məsələləri qaldırmasaq, Azərbaycan xalqının bu məsələlərə qarşı mövqələrini ortaya qoymasına, iradəsini ortaya qoymasına nail olmasaq, təbii ki, biz gələcəkdə hətta bu əraziləri itirmək təhlükəsi ilə üzləşə bilərik. Saxlanılanlar oldu. Təxminən 10 nəfər saxlanılmışdı və onlar müxtəlif polis idarələrinə aparılmışdılar. Gənclər Təşkilatının sədri Elman Quliyevi Binəqədi Təşkilatı ilə Binəqədi Polis İdarəsi ilə Müsavat Partiyasının ətrafında tutmuşdu, onun ora getməsinə belə imkan verməmişdilər. Orada da İran səfirliyinə hətta adicə qətnamənin təqdim olmasına hakimiyyət icazə verməyib. Yəni orada bir 30-40 nəfər müsavat fəalı iştirak edirdi. Yəni hakimiyyət üçün bir təhlükə də mövcud deyildi. Ancaq hər halda görünür hansısa siyasi motivlərlə bu adamların hətta ora getməsinə imkan vermədilər. Adamları polis idarələrinə aparıblar, Səbail polis idarəsinə əsasən aparıblar. Orada bir müddət saxladıqdan sonra onları oradan çıxarıb şəhərin müxtəlif yerlərində azad ediblər. Yəni ümumiyyətlə saxlanılanlar hamısı azad edilib və onlar haqqında hər hansı bir inzibati tədbir görülməyib.
Arif bəy, mən tez-tez rastlaşıram ki, məhz müxalifət partiyasının liderləri, baxın, da sizi dinləyirəm ki, bizim müsahibəmiz başlayandan məhz milli məsələlər ətrafında danışırıq. Milli məsələlər ətrafında demək olar ki, bu bugünkü piket belə əslində dövlətə dəstək məqsədi iləndir. Hökumətdən söhbət etmirəm, dövlətə. Bəli, dövlət üçündür. Bəli, dövlət üçündür. Niyə bu hökumət müxalifətin bu cür milli maraqlar naminə verdiyi təklifləri qəbul etmir, bir araya gələ bilmir? Əvvəla, hakimiyyətdə ola bilsin ki, xeyli dərəcədə bu məsələləri anlamayan insanlar var. İkincisi, hakimiyyət legitim olmadığı üçün, xalqın dəstəyini alan bir hökumət olmadığı üçün siyasi fəallıqdan ehtiyatlanır. Hər hansı siyasi fəallıqdan ehtiyatlanır. Mən bunu bir dəfə də çıxışlarımın birində demişəm, müsahibələrin birində demişəm. Məsələn, Qarabağa yürüş təklifləri olur. Qarabağa yürüş etməklə bağlı bir neçə dəfə təkliflər olub. Qarabağ Azadlıq Təşkilatı bunu edib, sonra bir Qarabağ Komitəsi yaranmışdı, onların belə bir təklifi oldu. Təbii ki, bunlar primitiv və hazırlanmamış, təşkil olunmamış bir işlər idi və hər dəfə də hakimiyyət bunun qarşısını sərt şəkildə alıb, nəinki buna dəstək verib, bu yürüşlərə imkan verməyib. Bir anlığa təsəvvür edin, biz Qarabağa yürüş barədə qərar qəbul edirik. Dinc yürüşdən söhbət gedir. Deyək ki, Bakıdan başlayaraq könüllülər piyada Qarabağa silahsız yürüş edirlər. Öndə partiya rəhbərləri gedir. Mən tək müsahibatçıları nəzərdə tutmuram. Yəni, Azərbaycanda olan siyasi partiya ilə Hakimiyyət Partiyası nümayəndələri də daxil olmaqla yürüş edir. Yolda bizə insanlar qoşulur. Biz Yevlağa kim tutaq ki, 3 gün ərzində, 5 gün ərzində hərəkət edirik. Bunun dünyada olan əks sədasını təsəvvür edirsinizmi? Nə olar? Bütün dünya bu barədə yazacaq. Bütün dünya bu barədə danışacaq. Mən çox xarici səfərlərə gedirəm, çox beynəlxalq təşkilatlarla, Avropa Parlamentinin üzvləri ilə, Avropada olan partiya sədrləri ilə görüşürəm. Çox adam ümumiyyətlə Dağlıq Qarabağın Azərbaycan ərazisi olduğunu bilmir. Bir çoxları hesab edir ki, Dağlıq Qarabağ Ermənistan ərazisidir, biz o ərazini işğal etmək istəyirik. Yəni, belə təsəvvürlər var, belə düşüncələr var. Azərbaycanda güya Bosniya-Hersegovina'da olan situasiyanın mahiyyəti barədə məlumatı olan adamlar çoxdur mu? Dindirsən, siyasətçilərin çoxusu məsələnin mahiyyətinin nədən ibarət olduğunu bilmir. Bir bilir ki, orada konflikt var. Eləmi? Bəli, bəli. Yəni, Azərbaycanda olan bu konfliktlə bağlı da dünyada açıq təsəvvürlər yoxdur. Nəzərə alsaq ki, Azərbaycan hakimiyyətinin bu məsələlərlə bağlı bir diplomatik təşəbbüskarlığı yoxdur. Bu məsələləri bütün dünya ictimaiyyətinə çatdırmaq istiqamətində ermənilərə nisbətən daha əfəl bir fəaliyyət göstərir. Təbii ki, bu məsələlərə diqqəti cəlb etmək üçün Qarabağa yürüş təşkil etmək olar. Yürüş təşkil etmək olar ki, orada milyon adam iştirak edər. Yol boyu könüllülər bu yürüşə qoşular, bu yürüşdə iştirak edən adamlara siyasi fəallıqdan çəkinirlər. Ölkənin siyasi cəhətdən fəal olmasını istəmirlər. Məsələn, seçki kampaniyası 4 ay idi, 2 aya indirdilər. Təbliğat kampaniyası 2 ay idi, 23 günə indirdilər, ya 21 günə indirdilər. Niyə indirdilər? Seçki kampaniyası dövrü olmasın. Niyə növbədən kənar prezident seçkiləri keçirdilər? Cəmiyyət ümumiyyətlə prezident seçkilərinə köklənməsin. Niyə elə bir şərait yaradıblar ki, siyasi qüvvələr seçki kampaniyasında iştirak etmir? Azərbaycan hakimiyyəti demək olar ki, ona nail olub ki, Azərbaycan xalqı seçkilərin ona aidiyyəti olmayan bir proses qənaətindədir. Yəni, xalqa aidiyyəti olmayan bir proses seçki prosesi. Halbuki bütün dünyada daim seçki gedir. Gəh bələdiyyəyə seçki gedir, gəh parlamentə seçki gedir, gəh prezident seçkiləri gedir, gəh hansısa məsələlər ətrafında referendumlar gedir və xalqın diqqəti, xalq daim siyasi cəhətdən məsələləri düşünür və yalnız bu ölkələr inkişaf edir. Yəni, seçki prosesində olan xalqın iradəsi ilə qərarlar qəbul edilən, konstitusiya qəbul edilən, qanunlar qəbul edilən ölkələr inkişaf edir. Yəni, bu göz önündə. Hansı ölkələrdəki seçki yoxdur, bu seçki prosesi xalqa aidiyyəti olmayan bir proses kimi tamaşa şəklində keçirilir, o ölkələrin heç biri inkişaf eləmir. Hansı ölkədəki bərabər imkanlar şəraiti yoxdur, bərabər hüquqlu rəqabət şəraiti yoxdur, o ölkələr inkişaf eləmir. Yalnız rəqabət şəraiti olan, seçkilər keçirilən, mitinglər olan, piketlər olan, yürüşlər olan, tenderlər olan, istənilən sahədə rəqabət olan, ictimai diskussiyalar olan ölkələr inkişaf edir. Azərbaycan isə o ölkələr sırasına daxil deyil. Təxminən deyək ki, məsələn, Azərbaycanı müqayisə etsək, deyək ki, Azərbaycan hakimiyyəti də Azərbaycanda təxminən uzağa bir Qazaxıstanda olduğu kimi, Özbəkistanda olduğu kimi bir cəmiyyətin yaranması istiqamətində fəaliyyət göstərir. Yəni, nə siyasi sahədə, nə iqtisadi sahədə təşəbbüskarlığa imkan verilmir.
tenderlər keçirilmir, azad rəqabət şəraiti yoxdur, bərabər imkanlar şəraiti yoxdur. Təbii ki, bu şəraitin olmadığı bir cəmiyyətin, dövlətin real olaraq inkişaf etmək imkanı yoxdur. Ona görə də hakimiyyət siyasi fəallıqdan çəkinir, siyasi fəallığın olmasını istəmir. Elə aprel hadisələrini xatırlayaq. Aprel hadisələri zamanı biz müraciət etdik xalqa ki, bu məsələdə müxalifət iqtidar məsələsi yoxdur. Ordumuz hücuma keçibdi, ordumuz ərazilərimizi işğaldan azad etmək qəti götürüb və biz ordunun arxasındayıq. Və müraciət etdik ki, ön cəhpədə, arxa cəhpədə harada bizim çağırışımızmı, köməyimizmi, bilavasitə iştirakımız lazımsa, biz buna hazırıq. Bizim də çağırışımızın rolu oldu. Bütövlükdə Azərbaycan xalqı Qarabağa, ərazisinə, torpağına o qədər bağlıdır ki, bu məsələdə dərhal böyük bir vətənpərvərlik hissləri baş qaldırdı və böyük bir birlik oldu. Elə şəhidlərin dəfnində minlərlə adam iştirak etməyə başladı. Azərbaycan hakimiyyəti nə edir? Bu birləşmənin, bu səfərbərliyin qarşısını aldı. Sonda o bizim təyyarəçilərimiz dəfn olunurdu, zabitlərimiz. Salyan kazarmalarında onların dəfni təşkil olunmuşdu. Mən ora dəfn mərasiminə getmişdim, məni içəri buraxmaq istəmirdilər. Ora minlərlə adam toplaşmışdı, gah vaxtı dəyişdilər, gah yolu dəyişdilər. Yolda yürüş olarkən o dəfn üçün gedən adamların dəstələrə ayırdılar. Bir hissəsini bu küçədən göndərdilər, bir hissəsini o küçədən göndərdilər. Yəni, maksimum şəkildə hətta bizim şərəfli zabitlərimizin, şəhid olmuş təyyarəçilərimizin dəfninin normal şəkildə təşkil olunmasını, izdihamlı təşkil olunmasını, bunun Azərbaycan xalqına və bütün dünyaya nümayiş etdirilməsinin qarşısını aldılar. Niyə? Siyasi fəallığın olmasını istəmirlər. İstəyirlər ki, Azərbaycan xalqı belə sakitcə bu hakimiyyətin fəaliyyətinə dözümlü yanaşsın, baş verənlərə dözümlü yanaşsın. Başqa bir səbəb də ondan ibarətdir ki, Azərbaycanda bugün hakimiyyətdə olan bir çox qüvvələr. Məsələn, ordunun rəhbərliyində birbaşa bugün də Rusiyanın xüsusi xidmət orqanları ilə əlaqələri olan adamlar var. Bunu sosial şəbəkədə yazırlar, bunu dəfələrlə bildirirlər. Yəni, başqa strukturlarda da Rusiya ilə bağlı, İranla bağlı adamlar müxtəlif strukturların rəhbərliyində fəaliyyət göstərirlər ki, onlar da təbii ki, burada hansısa bir dəyişikliklərin olmasında maraqlı deyirlər. Azərbaycan xalqının bir vətənpərvərlik ruhunun inkişaf etməsində, siyasi fəallığın olmasında maraqlı deyirlər. Yəni, təşəbbüskarlığa qarşıdırlar və təşəbbüskarlığın olmadığı yerdə də inkişaf mümkün deyil. Yəni, məncə, məqsəd, səbəb bundan ibarətdir. Arif bəy, bu deyirsiniz ki, siyasi fəallığın yaranmasında maraqlı deyirlər. Bəs bu 2019-cu il başlayandan biz müxtəlif hadisələrin şahidi oluruq. İstər cəmiyyətin fəallığı olsun, istər hökumətin atdığı addımlar olsun, müəyyən addımlar atılır. Yəni, bununla islahat təşəbbüsləri də demək olar. İndi necə siz dəyərləndirə bilərsiniz, mən bilmirəm. Amma məsələ burasındadır ki, həqiqətən də biz müşahidə edirik ki, ötən illərlə müqayisədə 2019-cu ildəki cəmiyyətimiz daha oyaqdır, daha aktivdir. Siz necə düşünürsünüz? Cəmiyyətimiz aktivdir, ancaq... Niyə 2019-cu ildə oldu bu? Məncə 2019-da deyil elə, 2018-də də fəallaşma artırdı. Mənə elə gəlir ki, dünyada gedən proseslərin burada çox böyük rolu var. Azərbaycan bir ada kimi, bir avtoritar ada kimi fəaliyyət göstərə bilməz. Səhv eləmirəmsə, 111 demokratik dövlət var və dünyanın bir çox dövlətləri demokratik yolu tutur və demokratik idarəçilik sistemini qəbul edən ölkələrin sayı ildən ilə artır. Və təbii ki, Azərbaycanda avtoritarizm əbədi olaraq davam edə bilməz. Yəni, bu seçim dünyanın seçimidir. Bu seçim dünyanın seçimidir və demokratik dövlətlərin sayı bundan sonra da artmaqda davam edəcək. Nəinki Azərbaycan, hətta Rusiya da demokratik olacaq. Ancaq bu məsələlər zaman tələb edir və avtoritar rejimlər bu ölkələrdə, postsovet məkanında olan ölkələrdə ilk növbədə Rusiya imkan vermir ki, demokratiya inkişaf etsin. Cəmiyyət etirazların vacib olduğunu dərk edir. Yəni, insanlar yalnız çörəklə tox olmur. İnsanlara azadlıq lazımdır. Adamlar azadlıq istəyirlər. Adamlar qanun istəyirlər. Yəni, insanlar yolsuzluqdan beziblər, hüquqsuzluqdan beziblər, haqsızlıqdan beziblər. Hətta ən ağır faciə başına gəlmiş adamlardan da rüşvət tələb edirlər. Elə bu yaxınlarda eşitdim ki, qəbir yeri üçün 10 min pul istəyiblər. Nə bilim, suda boğulan adamı sudan çıxartmaqdan ötürü 3000, 5000 rüşvət tələb edirlər. Yəni, insanlar belə cəmiyyətdə yaşamaq istəmirlər. İnsanlar cəmiyyətin dəyişməsini istəyirlər, hüquqi dövlətin olmasını istəyirlər. Bütövlükdə Azərbaycan tam qapalı cəmiyyət deyil. Biz tam açıq cəmiyyət olmasaq da,
ictimai diskussiyalara hakimiyyət tərəfindən maksimum maneçilik törədilsə də, tam qapalı cəmiyyətdə yaşamırıq. Bir neçə səbəbdən. Yəni, ölkədə xarici ölkələrin televiziyalarının nümayişi qadağan deyil, Sovet dövründən fərqli olaraq. Biz xarici ölkələrdə baş verən hadisələri, onların inkişaf səviyyəsi barədə məlumat almaq imkanına malikik, ədəbiyyatı oxumaq imkanına malikik. Eyni zamanda gediş-gəliş üçün Azərbaycan, deyək ki, məsələn, Şimali Koreyadan, Sovet ölkəsindən fərqli olaraq daha açıqdır, yəni Azərbaycan vətəndaşlarının demokratik ölkələrə getmək, gəlmək, orada insanların həyat tərzi, demokratik cəmiyyətinin üstünlüklərini görmək imkanları var və çox vacib rolu mənə elə gəlir ki, internet oynayır və bugün internet üzərindən, internet şəbəkəsi üzərindən, sosial şəbəkələr üzərindən vətəndaşlarla ünsiyyət imkanlarının olması və orada ictimai diskussiyaların təşkil olunması Azərbaycan cəmiyyətinin gözünü açır. Azərbaycan cəmiyyətinin mariflənməsində, Azərbaycan cəmiyyətinin düşüncələrində təkamül prosesinə sosial şəbəkələr, Facebook, Instagram çox populyardır Azərbaycanda. Eyni zamanda, bax, sizin də internet televiziyanız var, başqa internet televiziyaları var ki, buradan biz sözümüzü deyə bilirik, cəmiyyətə müraciət edə bilirik. Yəni, faktiki olaraq bugün 4-cü hakimiyyət rolunu sosial şəbəkələr oynayır. Yəni, qəzetləri sıradan çıxarıblar, televiziyalar tam nəzarət altındadır və belə bir şəraitdə yalnız internet üzərindən bu 4-cü hakimiyyət deyirdilər əvvəl jurnalistikaya, yəni bu rolu, yəni ictimai nəzarəti məhz sosial şəbəkə üzərindən həyata keçirtmək mümkündür. Bunun da rolu var. Eyni zamanda Azərbaycan hakimiyyətinin apardığı bütün bu təbliğata, bütün bu siyasətə baxmayaraq hakimiyyət istəyinə nail olmuyor. Düzdür, biz də istəyimizə nail olmamışıq. Biz istəyirdik ki, Azərbaycanda hüquqi dövlət demokratik cəmiyyət yaradaq, bu istəklərimiz hələlik həyata keçməyib. Azərbaycan hakimiyyəti isə istəyirdi ki, ümumiyyətlə Azərbaycanda hüquqi dövlət demokratik cəmiyyət uğrunda mübarizə aparan, bu korrupsiyaya, yolsuzluğa müqavimət göstərən partiyalar, təşkilatlar, jurnalistlər, adamlar olmasın, hakimiyyət də buna nail olmayıb. Və mən açığını deyim ki, Azərbaycan cəmiyyəti, deyək ki, məsələn, 2009-cu ildə olduğundan 2019-cu ildə daha güclüdür, daha səfərbər olunmuşdur, daha özünü müdafiə qabiliyyəti artmış vəziyyətdədir. Burada Mehman Hüseynovun həbsxanada aclıq elan etməsi, ona qarşı yenidən qondarma cinayət işinin qaldırılaraq onun həbsxanada saxlanmaq cəhdi də proseslərə stimul verdi. Çöldə də böyük bir aclıq aksiyası başladı, həbsxanalarda da böyük bir aclıq aksiyası başladı. Eyni zamanda sosial şəbəkə üzərindən bu iş geniş təbliğ olundu. Müsavat Partiyası bu məsələdə Azərbaycan cəmiyyətinin mübariz ruhunun artmasında rol oynadı. Azərbaycan Xalq Cəbhəsi Partiyası kifayət qədər ciddi bu məsələlərə müdaxilə etdi və fədakarlıq göstərdi. Gənclər bu məsələyə xüsusi diqqət yetirdilər. Sosial şəbəkədə, Instagram və Facebook üzərindən çox ciddi təbliğat getdi. Ona görə yanvar ayında siyasi fəallıq artıq xeyli dərəcədə qalxmışdı. Biz bunu nəzərə alaraq yanvar ayının 12-sində mitingin keçirilməsi üçün müraciət etmişdik. Ancaq hakimiyyət Müsavat Partiyasının müraciətinə mənfi cavab verdi. Növbəti həftə Milli Şura müraciət etmişdi. Biz də o tədbirə dəstək verdik və Müsavat Partiyası da, Real Partiyası da, başqa bir çox ictimai təşkilatlar, siyasi qüvvələr, ayrı-ayrı ziyalılar, gənclər təşkilatları bu aksiyaya dəstək verdilər və onun nəticəsi olaraq yanvar ayının 19-unda həm cəmiyyətdə olan siyasi fəallığın, ictimai fəallığın artması səbəbindən, eyni zamanda bütün qüvvələrin bu aksiyaya dəstək verməsi səbəbindən bu aksiyada ondan əvvəlki aksiyalara nisbətən dəfələrlə çox adam iştirak etdi. Və bu da təbii ki, Azərbaycan hakimiyyətini narahat etdi. Bir tərəfdən cəmiyyəti ruhlandırdı, ikinci tərəfdən Azərbaycan hakimiyyətini narahat etdi. O dərəcədə narahat etdi ki, bundan sonra hər hansı bir kütləvi aksiyaya bugünə kimi icazə verilməyib. Yəni, bir neçə dəfə Müsavat Partiyası mitin keçmək üçün müraciət etdi, yox cavabı aldı. Milli Şura müraciət etdi, yox cavabı aldı. Bu Qarabağ məsələsi ilə əlaqədar bir sıra təşkilatlar müraciət etdilər, onlar da yox cavabı aldılar. Hətta biz 50 nəfərin, maksimum 50 nəfərin iştirak edəcəyi bir piket üçün müraciət etdik, elə ona da Bakı Şəhər İcra Hakimiyyəti əslində heç bir ciddi əsas göstərmədən etiraz etdi. Bugün də görürsünüz ki, əslində bu adamlara qarşı zorakılıq tədbiq edib onların qarşısını almaq üçün heç bir əsas yox idi. Bu adamlar dincəksə keçirirdilər, müsavatçılar ora heç bir başqa məqsədlə getməmişdilər və bu adamların məramı yalnız Azərbaycanın milli mənafələrinə aid olan məsələləri qaldırmaq idi. Və burada hakimiyyətlə bağlı bircə şüar vardı ki, Ermənistan və İranın silah istehsalı ilə əlaqədar olan
əməkdaşlığına susqunluq göstərməyə və bu da Azərbaycanın mənafələrinə uyğun olan bir tələbdir. Hakimiyyət bu aksiyanın da təəssüf ki, qarşısını zorakılıqla aldı. Arif bəy, il başlayandan mən əslində əvvəlki sualımda biraz qısa bu sualı verdim. İndi istəyirəm biraz geniş bu barədə sizdən soruşum. İl başlayandan iki dəfə orta aylıq əmək haqqı artırılıb, müəyyən dəyişikliklər baş verib. Misal üçün, yer dəyişmələr oldu, buna mən yer dəyişmə deyərdik, çünki yeni bir sima görmədik, sadəcə yer dəyişmə oldu. Amma aylıq, orta aylıq əmək haqqının artırılması, tələbələrin stipendiyasının artırılması və s. və ilaxı bu istiqamətdə sosial addımlar olub dövlət tərəfindən. Bunları necə dəyərləndirir? Yəni, hakimiyyət cəmiyyətin fəallaşmasından xəbərdardır. Cəmiyyətdə olan narazılıqdan da xəbərdardır. Və cəmiyyətdə çox ciddi dəyişikliklər arzusundan, istəyindən və bu barədə cəmiyyətdə fədakar mübarizəyə hazır olan insanların sayından da xəbərdardır. Ona görə bu yollarla, bu vasitələrlə narazılıqları azaltmağa çalışır. Növbədən kənar prezident seçkilərində İlham Əliyev öz seçki platformasını təqdim etmədi. Xalqdan səs istəmədi. Hətta Yeni Azərbaycan Partiyasının üzvləri xalqdan səs istəmədilər. Bir televiziya debatları olmadı. İlham Əliyev heç televiziyada çıxış eləyib demədi ki, kimsə ona səs versin. Yəni, bu da o mənim əvvəl dediyim məqsədə xidmət edir. Yəni, seçkinin xalqa aidiyyatı olmayan bir proses təəssüratı yaratmağa çalışırlar. Amma seçkilərdən sonra 2018-ci ilin sonu, 2019-cu ilin əvvəllərində yaranan fəallıqdan sonra vədlər verirlər, islahatlar olacağını deyirlər, siz de dediyiniz kimi əmək haqlarını qaldırırlar, islahatların olacağı, dəyişikliklərin olacağı anonslarını verirlər. Bu, təbii ki, cəmiyyətdə narazılığın aradan qaldırılması istiqamətində atılan addımlardır. Və bunlar təsadüfi deyil. Hakimiyyət, mən bilirəm ki, Rusiyanın bir çox tədqiqat mərkəzləri ilə əməkdaşlıq edir. Onlar burada tədqiqat aparır və cəmiyyətdə olan ümumi vəziyyəti, ümumi narazılığı və bu narazılığın miqyasını, bu narazılığı nisbətən aradan qaldırmaq üçün hansı addımları atmaq lazım olduğunu hakimiyyətə bildirirlər. Eyni zamanda təkcə Rusiyadan yox, mən bilirəm ki, Azərbaycan hakimiyyəti dünyada çox məşhur olan McKinsey institutu ilə əməkdaşlıq edir. O institutun nümayəndələri də Azərbaycan hakimiyyətinə bir sıra tövsiyələr verir. Təəssüf ki, Azərbaycan hakimiyyəti bu institutlara, bu mərkəzlərə Azərbaycanda ümumi siyasi vəziyyətin yaxşılaşması, Azərbaycanın böhrandan çıxarılması üçün atılacaq addımlar, Azərbaycanda demokratiyanın inkişafını təmin etmək üçün hansı addımları atmaq lazım olduğu suallarını vermirlər. Bircə sual var ki, hakimiyyəti qorumaq, hakimiyyəti möhkəmləndirmək üçün nə edilməlidir və bu institutlar da, hətta nüfuzlu McKinsey institutu da hakimiyyəti qorumaq üçün hansı addımlar atmaq lazımdır. O addımlar barədə ortaya məhsul qoyur və Azərbaycan hakimiyyətinə bu məqsədlə dəstək verir. Yəni, hakimiyyətin son addımları, bu islahat, yer dəyişmə məsələləri, siz tamamilə haqlısınız, mən də o fikirdəyəm, doğrudan da yer dəyişmə baş verdi. Nəinki yeni adam gəlmədi, hətta heç köhnə adam da getmədi. Yəni, bir nəfər də olsun, getmədi. Bir nəfər də olsun, yeni adam gəlmədi. Yəni, belə bir şahmatda buna rakirovka deyirlər. Təxminən belə bir proses baş verdi. Halbuki uzun müddət idi ki, ciddi kadr dəyişiklikləri olacağının anonsu verilirdi. Arif bəy, bu günlərdə sizin Facebook sosial şəbəkənizdə, profilinizdə bir statusla qarşılaşdım ki, mübarizəni kişi kimi aparın deyirdiniz, amma indi ailəmlə məni, nəsə, belə bir status yazmış. Məyyən şeylər var, yəni bu istiqamətlər. Nə idi o? Mən sonra axtarım. Problemlər var, yəni bizim nəinki ailə üzvlərimizə, hətta yaxın-uzaq qohum-əqrabamıza da təziklər var. Bizim soyadımızı, təzik nə ilə bağlı? Bizim soyadımızı daşıyan insanlara təziklər var, bizim yaxınlarımıza təziklər var. İş yeri verilmir, karyeralarına maneçilik törədilir. Eyni zamanda başqa bu kimi təziklər var. Ona görə mən mesajımı vermişəm. Mənə gəlir ki, mesajım hakimiyyət tərəfindən də digər bu ailə məsələlərini ortalığa salan hakimiyyətdən kənar qüvvələr tərəfindən də düşünürəm ki, mesajım alınır. Bu, yəni həyəcan hissi olunurdu o statusda, ona görə? Müəyyən gərginliklər var və zaman-zaman bu gərginliklər artır və azalır. Mənə gəlir ki, kifayət qədər açıqladım. Yəni, mesajı kimə ünvanlamışamsa, o mesaj yəqin ki, alınır.
Sizə son suallarımı verirəm. Bu, mənim üçün maraqlı olan bir suallardır. Birincisi, son vaxtlar bilirsiniz ki, Rövnə Qabdullayevin oğlunun saat məsələsi müzakirə olunur. Mən özüm üçün sadəcə maraqlıdır, çünki görürəm, siz də saat istifadə edirsiniz. Maraqlıdır. Bizim saatlarımız oxşuyur. Bir. Hansı firmadır, qiyməti neçəyədə açıqlaya bilərsiniz? Bu, Almanya istehsalı olan bir saatdır. Yaxşı saatdır, bunu mənim dostum Hacı Hacılı bağışlayıb. O öz qolundan açıb bu saati verib, yəni tükandan alıb bağışlamayıb və bu saatin təzəsinin satış qiyməti təxminən 300 eurodur. Bilirəm, kifayət qədər əslində normal və qiymətli saatdır. Və Arif bəy, son sualım. Sizə elə gəlmirmi ki, İsa bəy başqanlıqdan gedəndən sonra müsavat, o vaxtki müsavat olmadı? Bu son sual. Mən o fikirdə deyiləm. Mən hesab edirəm ki, məsələn, Müsavat Partiyası 2009-cu ildə olduğundan indi daha güclüdür, daha ciddi təsir imkanlarına malikdir. Yəni, Müsavat Partiyasında mərhələlər İsa bəyin başqanlıqda olduğu dövrdən, İsa bəyin başqanlığı, Arif Acılının başqanlığı olduğu dövr mənasında ayrılmır. Çünki Müsavat Partiyasında biz heç iddiamız da yox idi. Və mən elə seçki platformamda da demişdim ki, ümumi ideoloji siyasi xətt davam edəcək. Yəni, dəyişəcək, başqa xətt götürüləcək belə fikirlər deyilməmişdi. Biz Müsavat Partiyasının təşkilatlanma işini davam etdiririk, bütün çətinliklərə baxmayaraq. Müsavat Partiyasının fəaliyyətini, təşkilat strukturu fəaliyyətini davam etdiririk. Azərbaycanda klassik mənada partiya fəaliyyəti kimi anlanılan, anlamda partiya fəaliyyəti göstərən yeganə partiya Müsavat Partiyasıdır. Məsələn, Yeni Azərbaycan Partiyası 750 min üzvü olduğunu bəyan edir. Orada nə rayon təşkilatlarının toplantısı keçirilmir, nə ali təşkilatın toplantısı keçirilmir. Müsavat Partiyası hər həftə divan iclası keçirilir və Azərbaycanda, dünyada, regionda baş verən hadisələrə, partiya içi məsələlərə münasibət bildirir, mövqə bildirir. Yeni Azərbaycan Partiyasının hansı seçkili orqanı, deyək ki, ildə bir dəfə toplantı keçirilir. Birdən-birə qurultay elan edirlər, yarım saatin içində qurultay edirlər və qurultayın da əvvəldən hazırlanmış qərarlarını mətbuatda elan edirlər. Yəni Yeni Azərbaycan Partiyası əslində klassik mənada dərk olunan partiyada deyil. Yəni hakim partiyada güya, hansı hakimiyyəti yerinə yetirir Yeni Azərbaycan Partiyası? Yeni Azərbaycan Partiyası məsələn xarici siyasət məsələlərinə nə vaxt münasibət bildirdiyini şahid olmusunuz? Ya daxili siyasət məsələlərinə nə vaxt şahid olmusunuz ki, Yeni Azərbaycan Partiyası münasibət bildirsin? Və ya deyək ki, kadr siyasətinə mi Yeni Azərbaycan Partiyasının müdaxilə imkanları var? Hətta parlamentdə deputat siyahısı prezident aparatında yazılır. Güya Yeni Azərbaycan Partiyasının strukturları, məclisi, idarə heyəti Yeni Azərbaycan Partiyasının deputat siyahısını müzakirə edir, orada səs vermə keçirilir. Yəni bu baxımdan Müsavat Partiyası bir daha qeyd edirəm ki, bütün çətinliklərə, baskılara baxmayaraq struktur fəaliyyəti ilə məşğul olan partiya kimi fəaliyyət göstərən partiyadır. Ümumiyyətlə isə partiyalar, bütün partiyalar indi əvvəlkindən daha az təsir imkanlarına malikdirlər. Bu Müsavat Partiyasına da aiddir, Xalq Cəbhəsi Partiyasına da aiddir, Klassik Xalq Cəbhəsi Partiyasına da aiddir, digər təşkilatlara da aiddir. Yəni elə bir siyasi partiya yoxdur ki, deyək ki, məsələn 2000-ci ildə fəaliyyət göstərdiyi gün fəaliyyət göstərir. Azərbaycan Demokrat Partiyası 2005-ci ildə ciddi siyasi partiyalardan biri idi. 90-cı illərdə xeyli siyasi proseslərə təsir göstərmək imkanlarına malik olan Vəhdət Partiyası vardı. Deyəsən ümumiyyətlə o partiya yoxdur. Var, Tahir Kərimli hətta millət vəkildir. Tahir Kərimli millət vəkili ola bilər, amma Vəhdət Partiyası mövcuddurmu? Mən bilmirəm. Məncə Vəhdət Partiyası özünü buraxıb, yəni bu partiyanın mövcudluğu barədə mən heç Azərbaycanın əsas siyasi partiyalarından birinin rəhbəri kimi son illərdə heç nə eşitməmişəm. Fəaliyyət göstərir. Yəni bütövlükdə Azərbaycanda siyasi partiyaların fəaliyyəti məhdudlaşdırılıb. Məsələn, Müsavat Partiyasının fəaliyyətini 2005-ci ildə olduğu dövrlə 2009-cu ildə olduğu dövrü müqayisə etmək mümkün deyil. Çünki bu tamamilə başqa bir şey idi. Nə başqan dəyişikliyi baş verməmişdi, nə başqa bir şey baş verməmişdi. Yəni ümumi siyasi baskı, ümumi cəmiyyətdə olan abhava vəziyyəti kifayət qədər ağırlaşdırmışdı. Yəni vəziyyət əvvəldən də ağırlaşmağa doğru gedirdi. İndi elə siz yaxşıdır 2014-cü illə bu günü müqayisə etdiniz. Bəziləri deyir ki, Arif Acılı başqan oldu. Görün 2003-cü ildə o cür partiya vardı. 2003-cü ildə olan partiya hansı harda var indi? Elə bir şey yoxdur. Təbii ki, bu bizim fəaliyyətimizin
tənqidi yanaşaraq fəaliyyətimizi gücləndirməyə əsas verməyən bir amil ola bilməz. Yəni cəmiyyətdə vəziyyət nə qədər pisləşsə də biz təşkilatımızı gücləndirməyə çalışırıq. Biz Müsavat Partiyasının xarici siyasətini kifayət qədər gücləndirmişik. Xarici siyasət sayəsində mən əminliklə deyirəm ki, Müsavat Partiyasının mövqeyi, təsir imkanları indi bütün dövrlərdə olduğundan, bəlkə hətta 2003-cü ildə olduğundan daha güclüdür. Deyək ki, məsələn, Müsavat Partiyasının mətbuat və informasiya işində olan vəziyyət, mən əminliklə deyirəm ki, 2013-cü ildə olduğundan indi daha yaxşıdır. Çünki o vaxt elə bir şərait yaranmışdı ki, Müsavat Partiyasının bütün mətbuat resursu Yeni Müsavat qəzeti üzərində fokuslanmışdı, formalaşmışdı və birdən-birə Yeni Müsavat qəzetinin belə bir mövqe tutması və nəinki bu prosesdə Müsavatın mətbuat və informasiya işinin sıfırlaması, hətta mənfiyə doğru irəlilətməsi Müsavat Partiyasını çox çətin bir durumda qoymuşdu. Yəni, bu, Arif Acılının Müsavat Partiyasının başqanlığı ilə bağlı olan bir məsələ deyildi. Bu, əslində, faktiki olaraq mənim başqanlığımdan əvvəl baş vermişdi. Və o mənfi resursdan biz heç olmasa xilas ola bildik. Yəni, Azərbaycan cəmiyyətində də, hətta beynəlxalq birlikdə də Yeni Müsavat qəzetinin mövqeyinin Müsavat Partiyasının mövqeyi olması kimi bir təəssürat vardı və biz bu təsəvvürləri aradan qaldırmaq üçün çox ciddi işləməli olduq, çox ciddi fəaliyyət göstərdik, çox ciddi əziyyət çəkdik. Mən elə gəlir ki, indi Azərbaycanda elə bir adam yoxdur ki, Yeni Müsavatın Müsavat Partiyasına aid olması barədə düşünsün. İndi ola bilər ayrı-ayrı qərəzli adamlar bu cür sözlər ortalığa ata bilər, amma aydın məsələdir ki, Yeni Müsavat qəzeti nəinki Müsavat Partiyasına aid olmayan bir siyasət yürüdür. Əksinə, Müsavat Partiyasına qarşı olan, Müsavat Partiyasını hədəf seçən, Müsavat Partiyasını seçdiyi ümumi ideoloji siyasi xəttə qarşı çıxan bir mətbuat orqanıdır, mətbuat resursudur. Sonra biz vəziyyətə gəlir ki, mətbuat orqanı ilə tərəfsiz olmalıdır. İndi Yeni Müsavat da bu gün tərəfsiz mövqedədir. Mən o fikirdə deyiləm tərəfsizdir. Kifayət qədər tərəflidir və hakimiyyətin tərəfindədir. Yəni bizə qarşı olan səngərdə bizə qarşı tərəfdir. Və biz sonra Azərbaycanda mətbuat boşluğu, yəni ümumiyyətlə qəzetin bir mədəniyyət növü kimi sıradan çıxarılması situasiyası ilə üzləşdik. Televiziyalarda bilirsiniz, əvvəllər debatlar imkanları vardı, çıxırdıq. Arada deyək ki, Aynəs televiziyasında çıxışlarımız olurdu, başqa televiziyalarda bir Sara televiziyası vardı ki, biz onun efirindən çox tez-tez istifadə edirdik və s. Yəni, bütün bunlar da aradan qaldırıldı ki, Azərbaycan cəmiyyətini zəiflətdirməkdən ötürü. Amma indi Müsavat Partiyasının kifayət qədər sosial şəbəkədə mövqələri möhkəmdir, güclüdür. Basta info saytı rəhbərliyi Azərbaycanda fəaliyyət göstərib, hakimiyyətə qarşı müxalifət mövqeyində olan çox az sayılı saytlardan biridir və öz mübarizəsi ilə ona nail oldu ki, hakimiyyət hər tərəfli məhz bu saytı hədəf seçərək onun üzərinə yeridir. Ancaq bununla belə sayt yenə də fəaliyyət göstərməkdədir. Azərbaycanın informasiya məkanında özünə yer eləmiş bir saytdır. Sosial şəbəkədə bizim deməli, işlərimiz, deyək ki, məsələn, 2014-cü ilə nisbətən indi daha yaxşıdır. Yəni, bu istiqamətdə çalışmalarımız davam edir və açığını deyim ki, biz Müsavat Partiyasının yeni rəhbərliyi ilə təşkilatlarda yeni bir canlanma yaratmağa çalışırıq. Biz ona nail olmuşuq ki, Azərbaycanda müxalifət qüvvələri arasında olan münasibətlər, mən tam əminliklə deyirəm ki, 2013-cü ildə olduğundan indi daha yaxşıdır. Yəni, ona görə də mənim başqanlığımla bu məsələləri əlaqələndirmək ən azı onunla bağlı, onunla düzgün deyil ki, biz yenə də İsa Qəmbərlə də Müsavat Partiyasında sadiq olaraq qalan, əvvəl də bu Müsavat Partiyasının rəhbərliyində fəaliyyət göstərmiş şəxslərlə birlikdə fəaliyyət göstəririk. Yəni, mən 14-cü ildən sonra Müsavat Partiyasında deyək ki, əldə olunan nəticələri öz adıma bağlamıram. Bu, bizim birgə fəaliyyətimiz nəticəsində olub. Yəni, 14-cü ildən əvvəl olan uğursuzluqlarımız da, uğurlarımız da bizim birlikdə fəaliyyətimizin nəticəsi idisə, 14-cü ildə olan, 14-cü ildən sonra olan uğurlarımız da, uğursuzluqlarımız da elə İsa Qəmbərlə də partiyanın bundan əvvəlki rəhbərliyinin, bugünkü rəhbərliyində təmsil olunan şəxsləri ilə də partiyanın yeni rəhbərliyinə gələn yeni şəxslərlə də birlikdə fəaliyyətimizin nəticəsidir. Yəni, Müsavat Partiyasının fəaliyyətini sonda rezümə olaraq bir daha qeyd edirəm ki, 2014-cü ildən əvvəlki və 2014-cü ildən sonraki dövrə bölmək düzgün deyil.
Çox sağ olun Arif bəy, təşəkkür edirəm. Mən də belə düşünürəm ki, ümumiyyətlə biz bu çox partiyalılıq sisteminə millətimiz bu son 20-30 ildə öyrəşməyə başlayır. Ümumiyyətlə gərək biz şəxslər üzərində qurmayaq, partiyaların ideologiyası üzərində olmalıdır. Mən çox arzu edirəm ki, bizdə Müsavat Partiyası məhz bu xətti götürən bir siyasi partiyadır və biz çalışırıq ki, fərdlər üzərində yox, bütövlükdə siyasi təşkilat, siyasi partiya üzərində siyasət qurulsun və bu baxımdan Müsavat Partiyası Azərbaycanda olan bütün digər partiyalardan seçilən bir partiyadır. Təşəkkür edirəm sizə bu gün bizə vaxt ayırdığınız üçün. Çox sağ olun. Uğurlar olsun. Çox sağ olun. Sağ olun. Belə dəyərli izləyicilər, Reaksiya TV-nin efirində siyasi reaksiya idi. Qonağımız isə Müsavat Başqanı Arif Hacılı idi. Sağ olun, sağlıqla qalın və bu arada Azərbaycanda hadisələrə milli reaksiya verən internet televiziyası Reaksiya TV-nin YouTube platformasını, Facebook platformasında olan kanallarımızı da izləməyi unutmayın. Sağ olun.